Lənkərandakı şadlıq saraylarının birində çağırışa gələn həkim döyülüb. 60 yaşlı qadının qəfildən halı pisləşdiyindən təcili yardım çağırılıb. Hadisə yerinə gələn tibbi yardım briqadasının həkimi 29 yaşlı Vüsal Həsənov xəstəxananın həyətində xilas edə bilməyincə mərhumun qohumlarının fiziki təzyiqinə məruz qalıb. Kəlləbeyin travması alaraq Lənkəran rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilən həkim Vüsal Həsənovun vəziyyəti orta ağırdır. Bir var haktan bir hastaya yardım edersin ya iğne vursun ya bir neyse düzgün muayene etmesin hasta geçsin vefat eder. Bir var ki hekim gelip çatır hasta ölüp ölen insanların adamlar çatımını döyür. Bu da doğru düzgün değil. Çatar kimi görüp hasta orada uzanıp bir nefes onun yanında. Gelip hastaya ki yardım eləməyə o hemen şahs hekimin demeyine göre təpik atıp bunu gözüne. O vəziyyətə baxmayarak hastanı tez koyulan maşına ki belki hasta yardım eləyip hastahanaya çatdırma. Yani yolda da maşına da hasarat getiriblər.